Şirvanlı hamamı 18-19-cu əsrlərə məxsusdur. Seyid Heydər tərəfindən tikilmişdir. Möhtəşəmliyi ilə həmişə diqqəti cəlb eləmişdir. Kənd adamları və eyni zamanda ətraf yerlərdən də hamama gələrlərmiş. Kişilər həftənin 3 günü gələrmiş. Qadınlar isə başqa 3 günü gələrmiş, onu da hamamın giriş qapısı ilə arxa tərəfdə qoyulmuş qapısı müəyyən eləyir. Yəni, kişilər arxa qapıdan gələrmiş, qadınlar isə ön qapıdan gələrlərmiş və orada hamamın suyu zalda olan hovuz formasında qaynama suyuymuş, ilıq formasında axırmış və dövrünə görə mis dolçalar qoyularmış həmən hovuzun ətrafına. İnsanlar o həmən hovuzdan, isti sudan götürüb yuyunarmışlar. İstər yerli, istər xarici turistlərin gələndə ən çox ziyarət etdikləri məkanlardan biridir. Abidə ötən əsrin 70-ci illərinə qədər istifadə olunmuş, lakin son bu dövr məlum səbəblərdən dolayı olaraq abidə öz fəaliyyətində də hamam kimi öz fəaliyyətini dayandırmış. Ancaq dövlət tərəfindən qorunaraq həm mədəni irsimizə, həm də turizm potensialı bir abidə olaraq saxlanmaqda davam edir.